Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun rəhbərlik etdiyi nümayəndə heyəti Pakistan İslam Respublikasına rəsmi səfərə yola düşüb. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin idarəsinin rəisi Leyla Abdullayeva Twitterdə yazıb. Ceyhun Bayramov, Türkiyə Xarici İşlər Naziri Mövlüd Çavuşoğlu və Pakistan Xarici İşlər Nazirliyinin başçısı Mahmud Şah Mahmud Qureşi ilə birgə ikinci, üç tərəfli görüşdə iştirak edəcək. Nazirlərin görüşü bugün Pakistanın paytaxtı İslamabadda keçiriləcək. Yanvarın 14-də isə Azərbaycan Xarici İşlər Nazirliyinin Pakistanın yüksək səviyyəli rəsmləri ilə iki tərəfli görüşünün keçirilməsi planlaşdırılır.